Koç. Gün asan olmayacak, uğur kazanmak için səy göstermeli olacaksınız. Əzmkarlıq ve qətiyyət günün əvvəlində şəraitin istediğimiz kimi olmayabildiği zaman xüsusilə vacib olacaq. Planlarınızı yeni tanışlarla bölüşməyə tələsməyin. Kiminsə planlarınızı həyata keçirməyinizə mani olmağa çalışması riski var olduqca darıxdırıcı, lakin yenə də diqqət tələb edən məsələlərə çox vaxt sərf etmək lazımdır. Bununla belə gün xüsusilə qaranlıq olmayacaq. Ətrafınızda sizə təzə ideyalar verəcək və ya yeni imkanları görməyə kömək edəcək insanlar olacaq. Bugün işgüzar münasibət kimi başlayan münasibətlər sonda romantik xarakter ala bilər. Səhər danışmağa çox vaxt sərf etməli olacaqsınız. Əvvəlcə onlar olduqca axmaq görünə bilər, lakin biraz sonra faydalı bir şey öyrəndiyinizi biləcəksiniz. Ən qətiyyətli qoçlar aldıqları məlumatlardan dərhal istifadə edəcəklər. Çox güman ki, onun köməyi ilə siz işdə öz mövqeyinizi gücləndirə, pis niyyətliləri zərərsizləşdirə və ya son bir neçə həftə ərzində sizə gizli şəkildə zərər verənləri ifşa edə biləcəksiniz. Gün ortadan sonra yəqin ki, dincəlmək istəyəcəksiniz. Məhz bu edilməlidir. Həm fiziki, həm də emosional yüklənmədən qaçmaq məsləhətdir. Sizi həmişə başa düşən və dəstəkləyənlərlə ünsiyyət qurun. Bu insanlar sizi maraqlı bir şey etmək üçün ilhamlandıracaqlar, gün sürprizlər və gözlənilməz hadisələrlə dolu olacaq. Planladığınız işləri yerinə yetirmək əvəzinə diqqətinizi tamamilə fərqli bir şeyə yönəltməli olacaqsınız və bundan çox xoşbəxt olacaqsınız. Gün köhnə vərdişlərdən imtina etmək və həyatda nə isə dəyişməyə başlamaq üçün idealdır. Bir çox qoçlar həmfikir insanlar tapmaq və ya dəstəyi tezliklə çox faydalı olacaq insanlarla tanış olmaq şansına sahib olacaq. Dostluq və ya romantik münasibətlərin başlanğıcı da mümkündür. Əsas və təcili işlərə diqqət yetirin, hər şeyi tamamilə yenidən düzəltməyə çalışmayın. Maliyyə məsələlərinə diqqətli olun, xərclərinizə nəzarət edin və borc verməyin. Kiçik səfərlər yaxşı nəticə verəcək, sonra axşam istirahət etmək üçün kifayət qədər vaxtınız olacaq. Bir çox qoçlar gözəllik həvəsini hiss edəcək, ona görə də muzeyə və ya teatra baş çəkmək faydalı olacaq. Qüvvə və imkanlarınızı dürüst qiymətləndirin. Potensialınızın həddini anlayın. Yaxın ətrafınızdakı insanlarla bağlı düşüncələrinizdə yanılmayın. Buğa. Zəifliklərinizi üzə çıxarmasanız, tənbəllik etməsəniz və ya keçici istəklərə uymasanız, gün yaxşı keçəcək. Həm işgüzar, həm də şəxsi münasibətlərdə maraqlı imkanlar açıla bilər və anı qaçırmamaq vacibdir. Ətrafınızdakı insanlar biznesə yanaşmanızı bəyənəcəklər, yeni tanışlarınızdan birinin tezliklə sizə əməkdaşlıq təklif etməsi mümkündür. Siz kariyerə nərdivanında əhəmiyyətli irəliləyişlərə arxalana bilməzsiniz, maliyyə gözləntiləriniz də çətin ki, reallaşsın. Amma bugün romantik görüşlərə gedəcək buğa bürcü üçün son dərəcə əlverişli olacaq. Hər şey gözlənildiyindən də yaxşı olacaq. Gün ətrafınıza gözəllik və rahatlıq gətirmək üçün münasibdir. Siz mebeli yenidən yerləşdirə, xırda təmir edə, əşyaları sıralaya və lazımsız şeylərdən qurtula bilərsiniz. Ancaq qlobal bir işə başlamağa ehtiyac yoxdur. Buğaların əksəriyyəti aktiv ünsiyyət və yeni tanışlıqlar istəyəcək. Başqa insanları anlamaq qabiliyyətiniz ən yaxşı səviyyədə olacaq, ona görə də həm söhbətinizin rəğbətini qazanmaq çətin olmayacaq. Bununla belə çox tələskənlik etməyin və nəticə almağa tələsməyin, günə çətin və vacib işlərlə başlamayın. Səhəri xoş və çox yorucu olmayan fəaliyyətlərə həsr etmək daha yaxşıdır. Yeni yerləri görmək sizi ruhlandıracaq və gözəl ideyalar verəcək. Bundan əlavə, maraqlı insanlarla tanış olmaq şansı yaranacaq. Günün ikinci yarısı sakit, əlverişli və məhsuldar olacaq. Yığılmış işlərlə məşğul olacaqsınız, çoxdan başlayan işləri tamamlayacaqsınız, alış-verişə də gedə bilərsiniz. Həm sizə, həm də yaxınlarınıza faydalı olacaq şeylər seçəcəksiniz. Günün biznes sferasında hər hansı dramatik dəyişiklik gətirəcəyi ehtimalı azdır, lakin yenə də kifayət qədər xoş keçəcək. Daha sonra diqqətinizi pul və əmlakla bağlı məsələlərin həllinə yönəltməli olacaqsınız. Təəssüf ki, burada bəzi xoşa gəlməz sürprizləri istisna etmək olmaz. Məsələn, gözlənilməz xərclər tələb oluna bilər. Amma belə çətinliklər çətin ki, ciddi olsun. Romantik münasibətlərdə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Əgər təşəbbüs göstərsəniz, yaxşılığa doğru möhtəşəm dəyişikliklər sizi gözlətməyəcək. Dostlar və qohumlarınıza yardım üçün müraciət etməli olacaqsınız. Əkizlər. Bəzi əkizlər üçün şübhələr və etibarsızlıqlar uğur əldə etmələrinə mane ola bilər.
sizi kimin destekleyebileceğini ve ruhlandırabileceğini düşünün. Bugün çox şey müttəfiqlərinizin nə qədər etibarlı olmasından, yaxınlıqda həqiqətən etibar etdiyiniz insanların olub-olmamasından asılı olacaq. Vacib qərarlar qəbul edərkən təkcə intuisiyanın deyil, həm də sağlam düşüncənin səsinə qulaq asın. Böyük ehtimal var ki, ambisiyalar və ideal istəklər hətta dost olabilecek insanlarla belə ümumi dil tapmağınıza mani olacaq. Sevdiyiniz insanla münasibətlər həmişə rəvan getməyəcək, lakin günün sonuna qədər siz hələ də harmoniyanı bərpa edə biləcəksiniz. Bütün işləri günün ilk yarısında etmək daha yaxşıdır. Bu zaman müsbət tendensiyaların təsiri xüsusilə güclü olacaq və siz çox şeyin öhdəsindən gələcəksiniz. Məsələn, bu yaxınlarda həyata keçirilməsi inanılmaz görünən bəzi fikirlərə qayıda bilərsiniz. Günün ikinci yarısı o qədər də parlaq olmayacaq. Ancaq özünüz idarə edə biləcəyiniz şeylərə diqqət yetirsəniz, məyus olmayacaq. Başqaları ilə yola getmək həmişəkindən daha çətin olacaq. Təəssüf ki, bu həm işgüzar, həm də şəxsi münasibətlərə aiddir. Çox güman ki, gün maraqlı başlayacaq, gözlənilməz xəbərlər, cazibədar təkliflər və əs ola bilər. Səhər isə yeni tanışlarla ümumi dil tapmaq, onların etibarını və rəğbətini qazanmaq sizin üçün xüsusilə asan olacaq. Təsadüfi bir tanışlıq uzun bir dostluğun və romantik bir hekayənin başlanğıcını qoya bilər. Hər şey sizin necə davranmağınızdan asılı olacaq, siz diqqətinizi cəmləyəcəksiniz və heç nəyi əldən verməyəcəksiniz. Bəzi əkizlər çoxdankı rəqiblərini məğlub etmək şansı əldə edəcəklər, yaradıcılıq qabiliyyətləriniz özünü tam şəkildə göstərəcək. Yaxşı olardı ki, öz hobbinizə vaxt ayırasınız, xüsusən də bu sənətlə bağlıdırsa. Çalışın ki, emosiyalarınıza qapılmayın. Qərarlarınızı düşünün, sonra hər şey yaxşı olacaq. Gün səyahətlər, o cümlədən uzaq məsafələrə və xarici səfərlər üçün əlverişlidir. Yeni biliklərə yiyələnən əkizlər gününü xüsusilə uğurlu keçirəcəklər. Beləliklə, çətin mövzuları başa düşməyə və ya imtihanlara hazırlaşmağa dəyər. Çoxdan gözlənilən xoş xəbərlər almaq ehtimalınız var dostlar və qohumlar dəstək təklif etsələr, rədd cavabı verməyin. Çünki qayğıbca problemlərinizi onlarla bölüşsəniz, vaxtla qüvvələrinizə qənaət etmiş olarsınız. Xərçəng. Bugün ortaya çıxacaq ideyaları unutmamağa çalışın, biraz sonra onları həyata keçirmək şansı olacaq. Pulla bağlı hər şeydə diqqətli olun. Ola bilsin ki, başqaları sizə təzyiq göstərməyə və ya öz iradəsini tətbiq etməyə çalışacaq. Təslim olmayın və istədiyiniz kimi edin, söhbət üçün çox maraqlı mövzular olacaq, bir-birinizi daha yaxşı başa düşməyə başlayacaqsınız. Səhər saatlarında detallara daha çox diqqət yetirməyə meyilli olacaqsınız. Bu, diqqətinizi vacib şeylərə cəmləməyinizə və planlaşdırdığınız işləri tamamlamanıza mani olacaq. Özünüzü çox yormayın, prioritetlərinizi düzgün təyin etməyə çalışın, o zaman günün nəticələri sizi sevindirəcək. Böyük alış-verişdən çəkinmək daha yaxşıdır, gözlədiyinizdən daha çox xərcləmə ehtimalı var, bir çox xərçənglər həlli üçün çoxdan tələb olunan vacib məsələləri müzakirə edə biləcəklər. Hətta mübahisəli situasiyalarda da kompromis tapmaq mümkün olacaq, narahat olacaq bir şey yoxdur. Hər şeyi mükəmməl idarə edəcəksiniz. İstədiyiniz nəticəni əldə etmək üçün heç kimin köməyinə ehtiyacınız yoxdur. Ancaq yeni tanışlar dəstək təklif edərsə, imtina etməyin. Bu, münasibətlərinizə xeyir verəcək, günün ikinci yarısı kifayət qədər gərgin olacaq. Bəzi çətinliklərə baxmayaraq, hər şeydə uğur qazanacaqsınız, bəzi fərçənglər başlarını itirmək və sonradan peşman ola biləcəkləri şeylər etmək riski daşıyırlar. Bu zaman gərgin anlar istisna edilmir, lakin parlaq anlar da çox olacaq, buna görə də darıxmayacaqsınız, adi işləri görmək və əvvəllər başladığınız işi başa çatdırmaq üçün uyğundur. Siz ailə tədbirlərində iştirak edə və ya ev şənliyi təşkil edə bilərsiniz. İradlarınıza reaksiyadan sinirlənməyin. Saatlar keçdikcə situasiya düzələcək, işdə uğurlu dövr başlanacaq. Potensial iş yeri sahibləri və tərəfdaşlarla danışıqlarda sayıq olun. Şir. Siz işgüzar məsələlərin öhdəsindən tez gələcək və peşəkar mövqələrinizi möhkəmləndirə biləcəksiniz. Bəzi şirlər nüfuzlu müttəfiqlər tapacaq və onların köməyi ilə çoxdankı rəqiblərini məğlub edəcəklər. Ancaq çox erkən istirahət etməyin. Ola bilər ki, rəqiblər sizə zərər verməyə çalışsınlar və dürüst üsullardan istifadə etməyə bilərlər. Bugün tanış olduğunuz insanlar həyatınızda mühüm rol oynaya bilər. Onlarla münasibətlər sırf iş kimi başlaya bilər, lakin çox keçmədən onlar qeyri-rəsmi olacaqlar. Ulduzlar peşəkar uğur qazanmağa və kariyerə yüksəkliklərini fəth etməyə çalışanlar üçün xüsusilə əlverişli olacaqlar.
Belə şirlərin biznesdə əsas sıçrayış əldə etmək, özünü ifadə etmək və nüfuzlu müttəfiqlər əldə etmək şansı olacaq. Ancaq sadəcə olaraq cari problemlərin həllinə diqqət yetirənlərin şikayət edəcəkləri bir şey olmayacaq. Ulduzlar onlara hər şeydə dəstək verəcəklərini vəd edirlər. Emosional vəziyyətinizə nəzarət etsəniz, gün yaxşı keçəcək. Sizi qıcıqlandıran şeyin nə olduğunu anlamağa çalışın. Çox güman ki, səbəbi aradan qaldırmağın o qədər də çətin olmadığı ortaya çıxacaq. Ünsiyyət üçün əla gündür. Həm işgüzar görüşlər, həm də şəxsi görüşlər yaxşı keçəcək. Şirlər yeni tanışlıqlarda xoş təəssürat yaratmaq üçün çox səy göstərməli olmayacaqlar. Bunun üçün təbii davranmaq kifayətdir. Dərhal razılaşmaq istədiyiniz əməkdaşlıq təklifləri ola bilər, ailədə xoş hadisələr, həm siz, həm də yaxınlarınız üçün vacib olan xoş xəbərlər ehtimal olunur. Yaxınlarınızla gələcəklə bağlı planları müzakirə edə bilərsiniz, burada fikir ayrılıqlarının yaranması ehtimalı azdır. Böyük miqyaslı bir şey planlaşdırmağa ehtiyac yoxdur, əyləncəli fəaliyyətlərə, hobbilərə və istirahətə vaxt ayırmaq daha vacibdir. Uzun və ya qısa səfərə çıxmaq üçün əlverişli gündür. Təhsil almaq və imtihanlara hazırlaşmaq həmişəkindən bir az çətin olacaq, günün ikinci yarısı təklik və dostlarla görüş üçün eyni dərəcədə münasibdir. Münasibətdə olan şirlər romantik mühitdə sevdikləri ilə vaxt keçirməlidirlər. Qonaq qəbul etmək olar. Dəvət etdiyiniz tədbirdə usanmağınız, yorulmağınız istisna deyil. Çox xoşa gəlməz görüş olacaq. Qız günün ilk yarısı xüsusilə uğurlu olacaq, həm vacib məsələlər, həm də mühüm görüşlər üçün münasib olacaq. Odur ki, vaxtınızı boş yerə sərf etməyin və diqqətinizi ən ciddi məsələlərin həllinə yönəldin. Günortadan sonra bütün niyyət və planlarınızı həyata keçirmək mümkün deyil. Lakin çox tezliklə vəziyyət yaxşılığa doğru dəyişəcək, sonra hər şeyi anlayacaqsınız, bugün yaxınlarınızla münasibətlər xüsusi diqqət tələb edir. Öz işlərinizi yarımçıq qoysanız belə, maraqlandığınız insanların qayğısına qalmağa çalışın. Məhz səyləriniz sayəsində tezliklə bütün ailəni sevindirəcək bir hadisə baş verəcək. Duyğular sizin üçün məntiqdən daha vacib olacaq və bu, həmişə düzgün olmayacaq. Buna görə də tələsik qərarlar verməyin, ilk növbədə hər şeyi çəkin və düşünməyə çalışın. Bir çox qızlar estetik təəssüratlardan məmnun qalacaqlar, buna görə sərgiyə getməyə, kinoya getməyə və ya sadəcə gözəl yerlərdə gəzməyə dəyər. Günortadan sonra ailə işlərinə vaxt ayırın, yaşlı qohumlara kömək edin. Danışmaqdan çox dinləməyə çalışın, bu yolla siz yaxınlarınızın hisslərinə diqqət yetirəcəksiniz. Günün hər hansı mühüm hadisə və ya böyük dəyişikliklər gətirməsi ehtimalı azdır. Lakin son zamanlar yığılıb qalmış xırda problemlərin və məişət məsələlərinin həlli üçün münasibdir. Onların öhdəsindən gözlədiyinizdən də tez gələ biləcəksiniz, planlaşdırılmamış görüşlər ola bilər. Qohumlar və ya köhnə dostlar gözlənilmədən ziyarətə gələ bilərlər. Onlarla ünsiyyət sizi sevindirəcək. Günün ikinci yarısı köhnə əlaqələri bərpa etmək və ya yaxın vaxtlara qədər gərgin olan münasibətləri yaxşılaşdırmaq üçün münasibdir. Görüləsi çox şey var, amma şübhəsiz ki, hər şeyin öhdəsindən çox tez gəlməyin bir yol tapacaqsınız. Planlarınızı həyata keçirməyə kömək etmək istəyənlər arasında çox gözəl insanlar olacaq. Tezliklə siz onlarla dost olacaqsınız. Ancaq romantik hekayənin başlanğıcı da istisna edilmir. Bununla belə, burada hər şey sizin təşəbbüsü ələ almaq istəməyinizdən asılı olacaq. Maliyyə məsələləri ilə məşğul olanda daha diqqətli olmalısınız. Burada sizin baha başa gələcək səhvlərə yol vermək riskiniz var, gün kariyerə inkişafı ilə bağlı mühüm qərarların qəbulu üçün uyğun deyil. Mübarizəyə başlayın, dayanmayın. Sonradan istirahət edə bilərsiniz. Yardımcı və müttəfiqləriniz olacaq. Tərəzi çətinliklər yarana bilər, lakin siz onların öhdəsindən asanlıqla və demək olar ki, heç bir səy göstərmədən gələcəksiniz. Çox şey yaxşı gedəcək. Təxəyyül və ixtiraçılıq sizə şəraitin əlverişli birləşməsindən çoxlu fayda əldə etməyə kömək edəcək. Bəzi insanlar uğurunuza həsəd apara bilər, lakin belə insanlar çətin ki, sizə zərər verməyə cəsarət etsinlər, ona görə də narahat olacaq bir şey yoxdur. Ancaq yeni müttəfiqlər yarana bilər və siz onlarla təkcə ümumi məqsədlərlə deyil, həm də qarşılıqlı rəğbətlə bağlı olacaqsınız. Yeni tanışlar sizi dərhal bəyənəcəklər. Kifayət qədər uzun müddətdir ünsiyyətdə olduğunuz insanlar əvvəllər diqqət etmədikləri xüsusiyyətlərinizi görəcəklər. Gün işgüzar danışıqlar və bəzi vacib şəxsi məsələlərin müzakirəsi üçün münasibdir.
Yalnız məntiqli məsləhət deyil, həm də real kömək almaq şansı olacaq. Günün birinci yarısı nisbətən sakit keçsə də, ikincisi çox hadisələrlə zəngin olacaq. Hansısa ictimai tədbirə getsəniz, yəqin ki, orada diqqət mərkəzində olacaqsınız. Bəzi tərəzilər onları təəccübləndirən sevgi etirafları eşidə bilər, səbirli olun. Bugün hətta sadə tapışırıqlar da həmişəkindən daha uzun çəkə bilər. Kiçik anlaşılmazlıqlar, işdə gecikmələr və dərhal düzəldilə bilməyən səhvlər ola bilər. Ancaq çətinliklər yaransa belə özünüzə inamınızı itirməyəcəksiniz və onun sayəsində başladığınız işi uğurla başa vuracaqsınız. Bəzi tərəzilər köhnə problemləri xatırlamalı, həll olunmuş kimi görünən məsələlərə qayıtmalı olacaqlar. Bunu sakitcə qəbul etməyə çalışın. Bu, sevdiklərinizlə yola getməyinizi və hamı ilə yaxşı münasibət qurmağınızı asanlaşdıracaq, xüsusilə səhər saatlarında tənbəllik etmək istəyəcəksiniz, lakin ev işləri yenə də diqqətinizi tələb edəcək. Buna görə də öz zəifliklərinizlə çox əylənməyin, əks halda ehtiyacınız olan hər şeyi tələsik bitirməli olacaqsınız. Əgər ilk addımı atmağı bacarsanız, o zaman hər şey gözlədiyinizdən daha asan gedəcək, yaxınlarınızla ünsiyyət zamanı təsadüfi sərt sözlərdən qaçmağa çalışın, əks halda münaqişə ehtimalı yüksəkdir. Bir çox tərəzilər axşamı dostların əhatəsində keçirməli, səfərə getməli və ya ictimai tədbirdə iştirak etməlidirlər, çoxdandır kiməsə rəğbət bəsləyən. Lakin bunu özlərinə belə etiraf etməyə cəsarət etməyən tərəzi bürcünün həyatında mühüm dəyişikliklər baş verə bilər. Əqrəb. Gözlənilməz hadisələr və uğursuz təsadüflər sizi narahat edə bilər. Taleyin təkcə xoş sürprizlər təqdim edə bilməyəcəyinə hələ öyrəşməyən gənc və təcrübəsiz əqrəblər üçün xüsusilə çətin olacaq. Ancaq işarənin belə nümayəndələrinin yanında məsləhət və kömək etməyə hazır insanlar olacaq. İntuisiya sizə kiminlə əlaqə saxlamağın lazım olduğunu söyləyəcək. Günə çox səy tələb etməyən sakit, ölçülüb biçilmiş fəaliyyətlərlə başlayın. Xırda şeylərə görə mübahisə etməmək üçün ailə üzvləri ilə həssas mövzuları müzakirə etməkdən çəkinin. Heç bir aydın səbəb olmadan əhval dəyişikliyi ehtimalı var, istirahət və bərpa üçün daha çox vaxt sərf etməyə çalışın. Bir çox əqrəblər kortəbi alış-veriş etmək istəyini hiss edəcəklər. Ancaq bu impulslara təslim olmamalısınız, çox israfçılıq etmək riskiniz var, əvvəllər demək olar ki, mümkünsüz görünən şeylərə nail olmaq şansınız olacaq. Səhər çətin işlərin öhdəsindən gəlsəniz, bunun nə qədər asan və qısa müddətdə həll olunduğuna təəccüblənəcəksiniz, siz çox şeyi tez qavrayacaqsınız. Başqalarının təcrübəsi faydalı olacaq, onun sayəsində səhv etməyəcəksiniz, sonradan ailə məsələlərinə diqqət yetirmək faydalı olacaq. Yaxınlarınızı narahat edən problemləri həll etmək sizin ixtiyarınızda olacaq, bəzi cəsarətli layihələri öhdənizə götürən başqalarının imkanlarından kənar işlərin öhdəsindən gələ bilərsiniz. Eyni zamanda hər şeyi tək etməli deyilsiniz, yaxınlıqda hər şeydə sizə dəstək verməyə və bəzi narahatlıqlarınızı öz üzərinə götürməyə hazır olan insanlar olacaq, şəxsi münasibətlərdə dəyişikliklər mümkündür. Bu yaxınlarda sönmüş kimi görünən hisslər yenidən alovlanacaq. Yeni romantik hekayənin başlanğıcı istisna edilmir. Kiçik anlaşılmazlıqlar və çətinliklərin sayı artacaq. Situasiya çətinləşəcək. Dəyərli avadanlığın sıradan çıxması, önəmli layihənin icrasında çətinliklərin yaranması istisna deyil. Oxatan. Səhər olduqca uğursuz ola bilər. Oxatanlar nədənsə bütün dünyanın onlara qarşı çevrildiyini düşünməyə başlayacaqlar. Amma vəziyyət yaxşılığa doğru dəyişəcək və bu, çox tezliklə baş verəcək. Gün ortaya qədər yəqin ki, xoş xəbər alacaqsınız, daha sonra isə həqiqətən darıxdığınız insanla ünsiyyət qura biləcəksiniz. Aşiq olan oxatan üçün intuisiyalarını xüsusilə diqqətlə dinləmək vacibdir. Bu, necə davranacağınızı izah edəcək və fikir ayrılıqları yaranarsa, düzgün sözləri tapmağınıza kömək edəcəkdir. Məlumatlı qərarlar qəbul etmək, ilk ağlınıza gələni söyləməmək və hərəkətlərinizin mümkün nəticələrini qiymətləndirmək vacibdir. Bütün bunlar asan olmayacaq, lakin sonradan ilk impulslara təslim olmadığınız üçün özünüzə təşəkkür edəcəksiniz. Günün ikinci yarısı tamamilə fərqli olacaq. O, şübhəsiz ki, yaxşı xəbərlər və ya xoş hadisələr gətirəcək, gün çətinliklər olmadan keçməyəcək. Çoxdan gözlədiyiniz bəzi görüşləri təxirə salmalı ola bilərsiniz, başqaları ilə ünsiyyət qurmaq asan olacaq. Köməkçilərə ehtiyacınız varsa, onları çətinlik çəkmədən tapacaqsınız. Tələsməyin, çox şey etməyə vaxtınız olacaq. Oxatanların çoxu yaxınlarınızın dəstəyinə ehtiyac duyacaqlar. Düşüncəsiz sözlərdən, təsadüfi kobudluqdan çəkinsəniz, asanlıqla əldə edə bilərsiniz. Birlikdə təklikdən daha çox şey edə bilərsiniz. Hiləgərlik etməyin.
fəndləriniz aşkarlanacaq, problemlərinizin sayı artacaq. Nüfuzlu insanlardan dəstək almaq cəhdləriniz yaxşı sonuclanmayacaq. Oğlaq. Əgər çox vacib bir şey etmək fikrindəsinizsə, yolda yaranacaq maniyələrə hazır olun. Onların öhdəsindən gəlmək mümkün olacaqmı? Bəli, amma bunun üçün əzmkarlıq və ixtiraçılıq lazımdır. Ənənəvi üsullar təsirli olmaya bilər, ona görə də yeni bir şey tapmağa çalışın. Mümkündür ki, yaxşı məsləhətləri artıq birdən çox çətin problemi həll etdiyiniz köhnə tanışınız və ya həmkarınız verəcək. Planladığınızdan daha çox iş görəcəksiniz, ona görə də mümkün qədər tez işləməyə başlayın. Enerji və əzmkarlıq sizə uzun müddətdir ki, təxirə saldığınız problemlərin öhdəsindən gəlməyə imkan verəcək. Günün nəticələri yaxın gələcəyə yaxşı təsir edəcək. Ətrafınızdakılar həvəslə bütün səylərinizə dəstək verəcəklər, bəzi oğlaqlar sevdikləri ilə kiçik mübahisələr edə bilərlər. Ancaq tezliklə bütün anlaşılmazlıqları aydınlaşdıra və ümumi dil tapa biləcəklər, gün sizə ruhən yaxın olan və ideyalarınızı dəstəkləyənlərlə ünsiyyət üçün münasibdir. Birgə hərəkətlər barədə razılığa gələr, yaxın gələcəkdə nə edəcəyinizə və nəyi sonraya saxlayacağınıza qərar verə biləcəksiniz. Həmkarlarla və işgüzar tərəfdaşlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Anlaşmazlıqlar qarşılıqlı anlaşma ilə əvəz olunacaq, gün həm də yeni tanışlıqlar üçün əlverişli olacaq. Bir çox insanla ortaq bir dil tapacaqsınız, hətta adətən başqalarının yalnız çatışmazlıqlarını görənlər də sizi bəyənəcəklər, yarana biləcək xırda çətinliklərə fəlsəfi yanaşmağa çalışın, kimsə sizi kiçik hesab etdiyi üçün əsəbləşməyin. Bu zaman həqiqətən də asan olmayacaq, lakin müsbət tendensiyaların təsiri çox tezliklə güclənəcək və bir neçə saat ərzində yaxşılığa doğru dəyişiklikləri görəcəksiniz, axşam uğur qazanmaq şansınız çox olacaq. Bu, təkcə biznes sahəsinə deyil, həm də şəxsi münasibətlərə aiddir. Dalaşanları sakitləşdirin, küsənləri barışdırın. Ruhdan düşənlərə ürək dirək verin. Dost və tanışlarınız sizə onlarla kömək etməkdən məmnun olacaqlar. Ən yaxşı tərəfinizi göstərəcək və çoxlarında yaxşı təəssürat yaradacaqsınız. Əvvəllər sizi başa düşməyən və işlərinizlə az maraqlanan insanlar ünsiyyətdə təşəbbüskar olacaqlar. Dolça. Bugün tək başına məqsədinizə çatmaq kifayət qədər çətin olacaq. Ancaq dəstək üçün yaxından tanıdığınız insanlara müraciət etsəniz, çox tezliklə məqsədinizə çatacaqsınız. Düzgün müttəfiqlərin seçilməsi iş və bizneslə bağlı xüsusilə vacib olacaq. Əvvəllər sizi ruhdan salmayan insanlar bu dəfə də ümidlərinizi doğruldacaqlar. Amma digərləri haqqında eyni şeyi demək olmaz. Günün başlanğıcı mühüm danışıqlar, potensial işə götürənlər və biznes tərəfdaşları ilə görüşlər üçün mükəmməldir. Yaxşı təəssürat yaratmaq üçün çox cəhd etmək lazım deyil, alışdığınız kimi davranmağınız kifayət edəcək. Uğurlu əməliyyatlar və yeni mənbələrdən nağd pul daxil olması ehtimalı var, günün ikinci yarısı ünsiyyət üçün də əlverişli olacaq, lakin daha çox şəxsi münasibətlərə aid olacaq. Buna görə də çoxdan yaxın birinə deyəcək sözünüz varsa, onu təxirə salmayın. Bu cür söhbətlər gələcəkdə gərgin anların qarşısını almağa kömək edəcək, gözlənilməz hadisələr və ya uzaqdan gələn xəbərlər hadisələrin adi gedişatını poza bilər. Əvvəllər heç düşünmədiyiniz şeylərə diqqət yetirməli olacaqsınız. Dolçaların əksəriyyətinin tez öyrənmək və başqalarının təcrübəsini mənimsəmək qabiliyyətinə ehtiyacı olacaq, intuisiya sizə dərhal nə etməli olduğunuzu və vaxtınızı nəyə sərf etməyə dəyməyəcəyini söyləyəcək, pulla diqqətli olmalısınız. İsrafçı xərclər ehtimal olunur, ev işləri diqqət tələb edəcək. Bəzi dolçalar mənzillərini təmir etmək və yaxşılaşdırmaq ehtiyacı ilə qarşılaşacaqlar. Eyni zamanda bir çox işin öhdəsindən gəlməli olacaqsınız. Ancaq yenə də tələsməyin, düşünərək qərarlar qəbul edin, daha təcrübəli dostlarla məsləhətləşin. Çox emosional olmaq sizə heç bir xeyir gətirməyəcək, yaxınlarınızın dəstəyinə müraciət edin, yaxın gələcəkdə buna ehtiyacınız olacaq. Yeni tanışlıqların uğurlu olacağı ehtimalı azdır, lakin köhnə əlaqələri gücləndirmək heç kimə zərər verməyəcək, yaxınlarınızla ünsiyyətdə gərgin anlar ola bilər. Nə olursa olsun, ciddi qərarlar qəbul etməyə tələsməyin və kobud kənarları hamarlaşdırmağa çalışın. Son zamanlar sizi və yaxınlarınızı narahat edən bir çox suallara bugün cavab tapa bilərsiniz. İllüziyaları və boş ümidləri bir kənara ataraq, gələcək üçün planlar barədə qərar verəcəksiniz. Balıq. Bugün bir çox balıqlar nə işlərinə, nə də gündəlik qayğılarına heç bir aidiyyatı olmayan şeylər haqqında fikirləşərək özlərindən uzaqlaşacaqlar.
Gün uzun müddətli planlar qurmaq və ya sadəcə gələcək haqqında düşünmək üçün əlverişlidir. Lakin bunu hər şeyə real baxan və başınızı buludlarda saxlamağa imkan verməyən biri ilə etməyə dəyər. Sevdiyiniz insanla münasibətlər tam istədiyiniz kimi getməyə bilər. Ancaq narahatlığa ciddi səbəb yoxdur. Tərəfdaşınızın istəklərini dinləyin. Təcrübələrinizin oxşar olduğu ortaya çıxa bilər. Həyatınızda dəyişikliklər etmək istəyirsinizsə, qətiyyətli addımlar atmağın vaxtıdır. İradə, ixtiraçılıq və yaradıcılığınız hətta ciddi işlərin öhdəsindən gəlməyə kömək edəcək. Lazımsız şeylərdən qurtulmaq, köçməyi planlaşdırmaq və ya başqa işə keçməyə hazırlaşmaq üçün doğru zamandır. Dostluqlarınızı yenidən nəzərdən keçirin, bəlkə də köhnə tanışlarınızla vidalaşmağın vaxtı gəlib, günün hadisələrlə dolu keçəcək. Əhəmiyyətli məsələlərin müzakirəsini və mübahisələri başqa vaxta təxirə salmaq daha yaxşıdır. Yeni işə və ya mürəkkəb layihələrə başlamaq üçün yaxşı gündür. Burada heç bir problem olmayacaq. Vəziyyəti tez başa düşəcəksiniz, intuisiyanız sizə ən yaxşı şəkildə necə hərəkət edəcəyinizi söyləyəcək. Emosional fon əlverişli olacaq. Siz yaxşı əhval-ruhiyyəni qoruyub saxlayacaq və dəyər verdiyiniz insanları sevindirməyin yolunu tapacaqsınız. Günün ikinci yarısında dostlarla görüşmək, tədbirlərdə iştirak etmək imkanınız olacaq. Səfərlər də yaxşı nəticə verəcək, xüsusən də yaxınlarınızla getsəniz, çox güman ki, eyni anda bir neçə işin öhdəsindən gəlməli olacaqsınız. Belə bir vəziyyətdə başqası yəqin ki, əsəbləşər, amma siz sakit davranacaqsınız və hər şeyi idarə edəcəksiniz. Qeyri-standart işlərin öhdəsindən tez gəlmək bacarığınız başqalarını heyran edəcək. Əvvəllər sizin qabiliyyətlərinizə şübhə edən insanlar nə qədər səhv etdiklərini anlayacaqlar. Yaxınlarınıza qarşı empati göstərərək, onların hisslərini anlamaya çalışmaq əlaqələrinizi möhkəmləndirəcək. Həmçinin günün sonunda dincəlmək və zehni olaraq yenilənmək üçün sakit bir mühitdə vaxt keçirmək sizi rahatladacaq. Potensialınızın həddini anlayın.